Hər vaxtınız xeyir olsun. Futbolist Simonun sadiq izləyiciləri, bizim dəyərli izləyicilərimiz. UEFA Çempionlar Liqasında yarımfinal mərhələsinin ilk oyunları çərçivəsində bu dəfə İspaniyada bəlkə də hər kəsin diqqət mərkəzində olacaq bir qarşılaşma var. Söhbət Barcelona və Inter komandalarının oyunundan gedir və formalar da hazırda qarşımızdadır. Inter və Barcelona komandalarının formalarını siz Forma Bakudan əldə edə bilərsiniz. Nəinki Inter və Barcelona, ümumiyyətlə azarkeşlik etdiyiniz bütün komandaların formalarını bu mağazada tapa bilərsiniz. Forma Bakunun yerini tapmaq da çətin deyil, çünki İnşaatçılar metrosu yaxınlığında yerləşir və siz orada cibinizə uyğun qiymətə, sərfəli qiymətə keyfiyyətli formalarla tanış ola bilərsiniz. Və mən həmkarım hər zaman yanınızda olan dəyərli Tərlan Şahinoğlu'nu salamlayıram. Xoş gördük bir daha Tərlan Şahinoğlu. Salam Ramiz və mən də bizi hal-hazırda seyr edən hər kəsi salamlayıram. Çempionlar Liqasında qeyd etdiyimiz kimi artıq son dörtlüyə gəlib çatmışıq, yarım finaldır və çempionatın hazırki mövsümün əsas favoriti Barcelona. İlk oyunu öz meydanında keçirəcək Interlə. Barcelona komandasında əhval-ruhiyyə yüksək səviyyədədir. Onlar Copa del Rey titulunda qazandılar. Çox maraqlı, gərgin keçən görüşdə Real Madridə qalib gəlməyi bacardılar əlavə vaxtda. Fantastik oyun nümayiş etdirdi komanda və əzmkarlığını ortaya qoyaraq qələbəni təmin etdi və artıq titul qazandı. La Ligada da həmçinin çempion olmaq ehtimalları çox böyükdür. Digər tərəfdə bir qədər xal itkisi ilə bağlı məyusluq var. Son maçda Inter bildiyiniz kimi İtaliya A seriyasında liderliyi əldən verdi. Xal itkisindən sonra Napoli bundan faydalandı. Onlar Torino'ya qalib gəldilər Scott McTominay'in qolları sayəsində və artıq Inter turnir cədvəlində ikinci sıradadır. Bu Çempionlar Liqası ilə də bağlı ola bilər. Məsələn, Inter'in bilərəkdən deməyək. Kubokda da düzüb, çempionat düzmasını söylədi. Yalan da düzdülər böyük hesablar. İstərdim Inter'dəki hal-hazırki vəziyyətlə bağlı danışasan. Niyə belə olur? Yəni, bax, hazırda həqiqətən də hər kəsin diqqəti, Barcelona Inter azarkeşlərinin xüsusilə diqqəti, Inter bu qədər güc sərf etmədən sanki Barcelona'ya hazırlaşır, Barcelona'ya qarşı və qarşı tərəfdə Barcelona komandası nə əcəb gücünü bu qədər bütün cəbhələrdə paylaşır və qalib gəlməyi bacarır. El Clasico'da əzəli rəqibdə çox çətin oyuna 120 dəqiqəli mübarizədə qalib gəldi. Onlar güc sərf eləmirlər, eləyirlər. Ola bilər ki, burada bir şey ortaya çıxsın ki, Barcelona'nın heyət keyfiyyəti Inter'dən daha yaxşıdır. Bu məqamda razılaşma olar ki, Barcelona'nın hazırki heyət keyfiyyəti Inter'in heyət keyfiyyətindən daha yaxşıdır. Inter'in heyətindən daha gəncdir. Bu mənada Barcelona'nın avantajları var. Amma bu o demək deyil ki, sən bütün cəbhələrdə mübarizəni dayandırırsan, bir cəbhəyə köklənirsən və bu əksər hallara Tərlan sənin yekunda bütün cəbhələrdə uzmanına gətirib çıxarır. Bunu futbol dərsliklərində də var. Yəni futbol tarixi də bizə göstərir ki, bəzi məşqçilər bəzən bir çempionata köklənir, digər çempionatlardan imtina eləyəndə bütün çempionatlar və bütün titullardan uzaq qalır. Ola bilər ki, Simone Inzaghi bu yolla, əgər yolları həqiqətən budursa, bəlkə də komanda inişdə təbii olaraq məğlub olur. Biz heç deyə bilmərik ki, Inter burada nəsə belə deyək, gücünü Barcelona saxlayır. Sadəcə Interin bu mövsümki performansına əsasən sanki belə bir mənzərə ortaya çıxır ki, Inter Barcelona'ya qarşı Çempionlar Liqasında gücünü tam olaraq bir yerə cəmləyib Çempionlar Liqasını qazanmaq üçün, yəni deyir ki, kubokda hər il qazanmaq olar. İtaliya kubokuna çıxır Inter. Bəlkə də hər mövsüm olmasa da 2-3 mövsümdən bir qazana bilər. Və ya İtaliya çempionunda hazırki eyni fikirdə Barcelona da ola bilər. Amma Barcelona'nın hədəfləri ilə Interin hədəfləri bir deyil. Barcelona'nın heyəti ilə Interin heyəti bir deyil. Treble etmək istəyirlər? Yəqin ki. Barcelona'nın treble etmək şansı kifayət yüksəkdir. Əsas Kral kubokunda qalib gəlməyi idi. Gəldi. Düzdür, El Clasico var. Interlə oyunlardan sonra El Clasico'su var çempionatda. Əgər o oyunda Real qalib gəlsə, onda mübarizə qızışır çempionluğunda. Amma orada Barcelona məğlub olmasa, güman ki, Barcelona La Liga çempionluğunu da rəsmiləşdirəcək. Qalacaq Çempionlar Liqasında qalib gəlmək. Düzdür, hamısı çətindir. Amma hədəfə yavaş-yavaş hər addımda irəliləmək Barcelona'nın bu uğura doğru aparır. Amma Inter'də artıq 2 titul, biri dəqiq əldən çıxıb, nəqd artıq yoxdur. Kubok Inter'in olmayacaq. Bologna və ya Milan'ın olacaq. Digər tərəfdə isə əlbəttə çempionatda Conte amili var.
Napoli liderdir, düzdür. Bundan bəlkə də biz ətraflı sonra danışa bilərik digər komandaların yarışları ilə bağlı, amma məsələ orasındadır ki, Interin hazırda Çempionlar Liqasında bütün diqqətini Barcelona ilə oyunlara cəmləməsindən başqa yolu yoxdur və azarkeşlər də nəticə gözləyirlər. Simone Inzaghi'nin komandası Çempionlar Liqasında Barcelona'nı keçməlidir. Maraqlıdır ki, Başqa variant qoymayıblar çünki. Barcelona'da ümumiyyətlə itki yoxdur. Yəni zədəli futbolçu yoxdur. Lewandowski göstərilmir zədəli. Lewandowski zədəlidir və hətta ola bilsin ki, mövsüm bağlasın. Balde'nin isə birinci oyunda yox, ikinci oyunda oynamaq ehtimalı var. Belə bir məsələ var. Lewandowski birinci oyunu buraxacaq. Interdən Marcus Thuram və birinci oyunu buraxmaq ehtimalı. Pavar düzdür, Pavar barədə məlumat Bu vermədi. məsələyə girməyək də. Eləmi? Çünki ola bilsin ki, oynayarlar. Girməyək. Danışaq nədən? Komandaların güclü və zəif tərəflərindən. Barcelona'nın Interi məğlub etmək üçün əsas güclü tərəfləri hansılardır? Interin onu zərərsizləşdirmək üçün əks hücum tərəfi hansılardır sənin fikrincə? İlk oyun Pamplona'dadır. Hələ hazır olmasa da, yəni topa sahib İspanya'da. olmada, hücumların daha çox qurulmasında Barcelona məncə müəyyən üstünlüyü olacaq, özü ciddi üstünlüyü olacaq. Maç ərzində düşünürəm ki, Yan Zommeri bir neçə dəfə sınağa çəkəcəklər. Xeyli, əlbəttə. İlk oyunu İspaniyada yəni Barcelona keçirəcək və düşünmürəm ki, orada yəni Interin nəsə bir sürpriz etmə ehtimalı var açığı. İndi maçın gedişatında əlbəttə ki, Barcelona'nın çox sayılı hücumlarını görəcəyik, topa sahib olmada üstünlüyü olacaq. Ola bilsin ki, maç ərzində dəfələrlə Yan Zommeri sınağa çəksinlər. Bir sözlə, yəni çətinlik çəkəcək müdafiə olunarkən Inter komandası, amma oradan hansı hesabla ayrılacaq Inter? O məsələ var yəni. Yəni Inter 0-1 Sərfəli nəticə ilə qayıda bilərmi? Maçı çevirə bilər. Məsələn, 1-2 uduzsa da bəlkə də ehtimal var, eləmi? Əslində bu Inter üçün üstünlükdür ki, ikinci oyun öz meydanında olacaq. İtaliyada keçiriləcək maç. Amma yenə də nə bilim, bilmirəm. Maçın ssenarisi bayaq qəti bir fikir bildirə bildim. Arsenal Paris Saint-Germain maçın ssenarisi ilə bağlı və müəyyən bir təəssüratım var maçın gedişatı ilə bağlı. Burada nəsə biraz məndə fikirlər qarışır. Mən bu anda bizim təəssüratlarımızı, sizin təəssüratlarınızı daha doğrusu öyrənmək üçün yenə videonun ortasında və sonlarına doğru bir dənə sizin üçün bir sürpriz təklif eləyək. Barcelona-Inter qarşılaşmasının hesabını açan futbolçunun adını, hesabı kim açacaq? İlk qolun müəllifi kim olacaq? Fərqi yoxdur, bu qol da ola bilər, avtogol da ola bilər. Bu digər videomuzda olduğu kimi. İlk yazan izləyicimizə biz Forma Bakudan onun azarkeşlik etdiyi formanı hədiyyə edəcəyik. Dəqiq adı düzgün yazan, dəqiq deyəndə ki, futbolçunun adını düzgün yazan və ilk yazan izləyiciyə biz Forma Bakudan azarkeşlik etdiyi komandanın formasını verəcəyik və buna görə də əlbəttə siz Forma Bakunu da izləyə bilərsiniz. Onların Instagram səhifəsindən hansı formalar var, necə formalar var, onları da izləyə bilərsiniz çox rahat şəkildə və bu qısa bir anonsu ortada yenə edərək Surxaya qeyd bayaq 7 dəqiqəmizin artıq tamam olduğunu və indi bir 3-4 dəqiqəlikdə söhbətin yekununa doğru gedək, daha sonra videomuz yekunlaşdıraraq. Zərərlər haqqında tam qəti danışaq. Alejandro Balde sol cinah müdafiəçisi, Robert Lewandowski əsas qol ümididir. Bunlar çox ciddi. Və böyük ehtimalla bir ilk oyunda ümumiyyətlə olmayacaqlar. Interdə də Thuram yoxdur. Pavar hələ qeyd olunmayıb, amma Correa Pavar sual altındadır. Eləcə də Bernal və Casado var Barcelonada. Onlar əvvəldən zədəlidir. Bernal qayıdıb məncə, Casado isə mövsüm bağlayıb. Həmçinin Correa və Carboni var. Carboni də o ciddi zədə keçirmişdi, gənc futbolçu. Marseldə idi, hətta Inter onu Marseldən zədəli geri qaytardı. Axırıncı da bu komandalar 3 il əvvəl üzrə gəliblər. Və qrupda qalıb Barcelona. Özdə hansı hesab qeyd alınıb ki? 3-3. Yəni ehtimal varmı belə bir bu dəfəki o 3-3 yəni Interin müdafiəsi. Barcelona 3 gol vursun. Inter bu mövsüm 3 gol buraxır da. Milandan 3 gol buraxmadı mı? Buraxdı. İndi Romada məğlub elədi onu 1-0 hesabı ilə. Buraxıb vurmaq var da. İndi vurmaq məsələsi, vura biləcəklərmi? Yəni Barcelona ilk oyunda böyük hesabla qələbə qazansa, ümumiyyətlə məsələ həll olunacaq. Çünki evdə Interin çox qol vurmaq ehtimalı o qədər də çox deyil. Amma Inter İspaniya səfərində hardasa ümidli bir hesab qazana bilsə və ya bəlkə qələbə qazanacaq. İndi optimist interaksiyalar var ki, bir top fərqlə uduzub İtaliyaya qayıtsalar, Inter səfərdə qalib gələ bilməz Tərlan səncə? Məsələn, optimist interaksiyalar var ki, Dortmundun elədiyini edə bilərmi?
Inter. Gələ elə hesabla uduzmasın ki, o nəticəsi olsun da Barcelona ora Amma biraz yəni ki, arxadan daha gəlməsin. ilk oyundakı sən də qeyd etdin kimi, yəni O hesabla uduzmasın. Ha. Yəni düşünmürəm elə hesab olsun, amma Inter Elə bir qalib şey gəlmə gözləyirsən, ehtimalı. məsələn, Barcelona ilə ilk hissədə məsələn, Inter Bu pessimizmə qapılıb, amma Barcelona forması qabağındadır dəyərli izləyicilər. Əynində olmasa da Barcelona forması qabağındadır. İnşallah görün də indi nəticə necə olacaq. faizlər Faizi vermək. Burada faiz necədir sənin fikrincə? Mən səmimi faiz deyim ki, 65-in 35-ə Barcelona ehtimalı var. çox oldu elə bil. Göz qaytardı. Çox oldu. Çox gözləmirdim səndən. Amma Lewandowski yoxdur, bir də Balde yoxdur. Ona görə Interin şansları 60-ın 40-a. Bunlar əgər mən sənə elə faiz dedinsə. Yox, indi onları götürəndə 55-in 45-ə və ya 60-ın 40-a. 55. Eləmi? Barcelona daha avantajlıdır. Bayaqda da Barcelona 50-50-dir favoritdir. fikrimcə. Eləmi? Arsenal Paris Saint-Germain-də məncə də 50-50-dir. Beləliklə, dəyərli dostlar, biz artıq bu videomuzun da sonuna gəlib çatırıq. Yəqin ki, vaxtımız da kifayət qədər çox gedib, yəni siz uzun videoları hərçənd ki sevirsiniz, amma videolarımız çox olacaq. Çempionlar Liqası ilə bağlı daha qısa danışmağa çalışdıq. Nəsə sözün varmı? Növbəti videomuzda çempionlardan danışacağıq. Odur ki, bizi izləməyə də davam edin. Amma mən son olaraq bildirim ki, bax bu gözəl təşkilatçılıq və çəkilişə görə biz İsmailov Media şirkətinə və şəxsən Elşən İsmailova təşəkkür edirik, dəyərli dostumuza, onun komandasına, Surxaya və Əliyə də təşəkkür edirik. Bizim əziyyətimizi çəkirlər. Nigar xanıma da təşəkkür edirik. Tərlan müəllim, siz təşəkkür eləmirsiniz, amma mən eləyirəm. Və siz də öz çəkilişlərinizi istər video, istər foto, istər digər, ümumiyyətlə İsmailov Media Instagram hesabında siz ətraflı o təkliflərlə, onların sizə verdiyi xidmətlərlə tanış ola bilərsiniz. Təşəkkürlər edərək artıq bu dəfəki verilişimizin sonuna gəlib çatırıq. Növbəti buraxılışlarda yenidən görüşmək, eşidilmək ümidi ilə hələlik.